Salam dəyərli Xural izləyiciləri, müsahibimiz Ümid Partiyasının sədr müavini Ənvər Ağazadə ilə gündəm müzakirə etməyə çalışacaq. Müsahibəyə keçməzdən əvvəl xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalını da izləməyi, bəyənib paylaşmağı unutmayın. Xoş gördük Ənvər bəy. Təşəkkür edirəm. Mən də sizi salamlayıram. Dəyərli Xural TV-nin tamaşaçılarını salamlayıram. Dəvətiniz üçün minnətdaram. Sağ olun. Və bizim mövzumuz Türkiyənin Azərbaycanla bağlı mesajlarıdır. Və bir gün bundan əvvəl Erdoğan'ın Azərbaycana səfər oldu. Çox maraqlı, necə deyərlər, mesajlar verdi. O mesajları hərə bir cür qəbul elədi. Hətta bu 5 uşaq məsələsini götürəndə belə hərə bir cür qəbul elədi. Dedi, Erdoğan nə üçün 5 uşaq dedi? Nə üçün 3 uşaq demədi? Məsələn, 3 uşağa görə dövlət bizə uşaq pulu müavinət verməlidir, ödəməlidir. Amma 5 uşaq üçünsə qanunda onsuz da o müavinət nəzərdə tutulubdur. Yəni, insanlar Erdoğan'dan çox şey gözləyirdilər. Mən hiss elədim onu ki, yəni Erdoğan artıq gələcək. Biz öyrəşmişik 70 il ki, mütləq şəkildə hansısa dövlət bizə nə isə diktə eləsin ki, bunu eləyin, onu eləyin. Bir qədər də o müstəqillik ruhunun içərisinə girə bilmirik bir türlü. Amma Erdoğan'ın da o mesajları çox ciddi qəbul olunurdu. Hər şeylə bağlı, bütün məsələlərlə bağlı. İndi biz onu müzakirə eləyəcəyik. Siz nə tutdunuz? Yəni bu səfərdən, bu mesajlardan, yəni Azərbaycanın lehinə, əleyhinə olan yəqin ki, məqamlar var. Ondan nə tutdunuz? Əslində bu səfərin özü belə çox əhəmiyyətli bir səfər idi. Bilirsiniz ki, bu Erdoğan növbəti dəfə prezident seçiləndən sonra hakimiyyətə başladığı ilk günlərdə Türkiyənin bir ənənəsi vardı. İlk dövlət başçıları ilk səfərlərini Şimali Kiprə edirdilər. Kuzey Kiprə. Bəli, Kuzey Kiprə. Və həmin gün, ayın 12-sində Erdoğan oradan Türkiyəyə qayıtmadan, yəni eyni gündə həm də Azərbaycana səfər etdi. Yəni, görəvə başladığı müddətdən ilk səfərini Şimali Kipr dünya dövlətləri tərəfindən tanınmayıb deyə, əgər belə götürsək, onda ilk səfər Azərbaycana edilmiş səfər oldu. Yəni, bunun çox böyük əhəmiyyəti var. Yəni, ilk səfərin əhəmiyyəti ondan ibarətdir ki, bu ölkənin və bu ölkələrin bir-biri ilə nə qədər bir-birisi nə qədər önəmli olduğunu göstərir. Yəni, Erdoğan hansı mesaj verməsindən asılı olmayaraq, yəni bu səfərin özü belə, da ki, gəlib bir ziyafətdə də iştirak edib getsəydi belə, çox önəmli bir səfərdir. Yəni, Azərbaycanın Türkiyə üçün önəmini, dəyərini bu səfər bir daha ortalığa qoydu. İkinci mesajlar da çox gözəl və Azərbaycan üçün də çox önəmli bir mesajlar verdi. Bu, məsələn, səfərdə ən vacib məsələlərdən biri Şuşada konsulluğun açılması ilə bağlı. Bəyan etdi ki, biz hər zaman hazırıq. Yəni, Azərbaycandan asılıdır. Azərbaycandan asılıdır. Çünki Azərbaycanda bir sələ Şuşada da xeyli tikinti təmir işləri gedir, quruculuq işləri gedir, hələ əhali tam orada məskunlaşmayıb. Yəni ki, Azərbaycan bu işləri tamamlayandan sonra bəlkə də heç bunları gözləməyəcəklər. Şuşada konsulluq açılacaq. Yəni, bu çox əhəmiyyətlidir. Şuşa artıq beynəlxalq bir tədbirlərin mərkəzinə çevrilir. Bilirsiniz ki, bu işğaldan azad olunandan sonra Şuşada xeyli beynəlxalq tədbirlər keçirilib, konferanslar keçirilib, hətta Azərbaycana gələn qonaqların çoxu Şuşa səfəri təşkil olunur. İki dəfə musiqi festivalı keçirilib. Yəni, bir çox önəmli tədbirlər keçirilib Şuşada və Şuşada konsulluğun açılması çox əhəmiyyətlidir. İkinci, hərbi sənayə ilə bağlı, hərbi əməkdaşlıqla bağlı, təhsillə bağlı, birgə universitetin açılması ilə bağlı verilən mesajlar çox önəmli bir mesajlar idi. Bilirsiniz ki, Türkiyə ilə Azərbaycan arasında bir neçə müttəfiqlik sazişi imzalanmışdı Şuşa bəyannaməsinə qədər və Şuşa bəyannaməsi çox mükəmməl bir sənəd oldu. Azərbaycanla Türkiyənin qarşılıqlı münasibətlərini rəsmiləşdirən bir sənədə çevrildi Şuşa bəyannaməsi. Və Şuşa bəyannaməsində də
qeyd olunduğu kimi ve bu her iki ölkə xarici siyasetlerini uzlaşdıracaqlar ve beynəlxalq təşkilatlarda bir-birlerinin mövqeyini müdafiə edəcəklər ve bir her hansı ölkəyə karşı xarici bir təcavüz olunarsa birgə müdafiə tədbirləri görəcəklər. Yani bunlar önemli məsələlərdir ve bu səfərdə də Şuşa bəyannaməsinə sadiq qalındığı ve bunun daha irəliyə aparılacağı haqqında her iki prezident tərəfindən bir mesaj səsləndi, açıqlama səsləndi. Xüsusən hərbi sənayi ilə bağlı. Məsələn, Azərbaycan Respublikasının prezidenti də elan etdi ki, biz bunu Azərbaycan xalqının hər bir nümayəndəsi də açıq şəkildə görür. Məsələn, Qarabağ, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan ordusu Türkiyə ordusu formasında yenidən demək olar ki, qurulur, təkmilləşir və bu çox önəmlidir. Və bu istiqamətdə əməkdaşlıq bundan sonra da davam edəcək. Biz hələ bu əməkdaşlığı görürdük. Birgə təlimlərlə bağlı, hava qoşunlarının, quru qoşunlarının, dəniz qoşunlarının, yəni bu təlimləri müharibədən sonra bir neçə Azərbaycanla Türkiyə birgə bu təlimləri keçiriblər və bundan sonra da bu birgə təlimlər davam edəcək. Hərbi sənaye ilə bağlı çox mühüm mesajlar verildi burada. Bilirsiniz ki, hətta Azərbaycanda bayraqların mərkəzinin açılması ilə bağlı prezident, hətta Türkiyədə olan da Azərbaycan Respublikasının prezidenti İstanbulda Teknofestdə bu bəyanatı vermişdi. Onunla bağlı da yəqin ki, burada bir razılaşmalar, bir əlaqələr möhkəmləndi və ən vacib məsələdən biri ki, universitetin yaranması. Bu da çox vacibdir. Bilirik ki, biz təhsil sistemində Türkiyə bizdən xeyli öndədir və Azərbaycandan da xeyli axın var. Türkiyə həddindən artıq böyükdür. İl-ildən də artır. İl-ildən artır və gözlənilir ki, yaxın illərdə bu daha böyük olacaq. Və insanlar nəyə görə gedirlər? Yüksək təhsil arxasında gedirlər və birgə bir burada universitetin açılması. Onu Azərbaycanda açmaq mı nəzərdə tutulur? Bəli, Azərbaycanda. Türkiyə-Azərbaycan universitetinin açılması və bu çox önəmli bir universitet olacaq. Yəni əgər bizimkilər müdaxilə etməsə. Mən burada Türkiyə liseyləri var. Mən maraqlanıram oradakı təhsillə bağlı. Onların yəni bizimkilər nə qədər müdaxilə etsələr də Azərbaycanın məktəblərindən Azərbaycan məktəblərinə nisbətən orada təhsil çox yüksəkdir. Və beynəlxalq olimpiadalarda biz görürük qaliblərin siyasına baxanda türk liseylərinin burada da bir üstünlüyünü görürük. Məsələn, say baxımından barmaqla sayılası qədər də türk liseyləri. Amma beynəlxalq olimpiadalarda qazanılan nailiyyətlərdə xüsusi yeri var o türk liseylərinin. Bu baxımdan bu Türkiyə-Azərbaycan birgə universitetinin fəaliyyətə başlaması da çox önəmli bir məsələdir. Dövlükdə bu səfər alqışlanası bir səfərdir, çox önəmli bir səfərdir. Yaxşı ki, Azərbaycanın Türkiyə kimi bir müttəfiqi var. Biz bu dünya büyünləri çox qarışıq bir dönəmdir. Geosiyasi vəziyyət çox gərgindir. Biz nə qədər desək də ki, Qarabağ problemini biz həll etmişik, Qarabağ torpaqlarımızın böyük hissəsini azad etmişik. Amma bu problem hələ yarım çıxdı, tam həll olunmayıb. Qarabağ ətrafında hələ bir narahatçılıq doğuran informasiyalar dolaşır. Hər gün demək olar ki, atəşkəs pozulur. Məsələn, dünən Erdoğanın səfəri, Erdoğan Bakıda olan vaxtda bir neçə istiqamətdə Ermənistan tərəfindən bizim mövqələrimiz atəşə tutuldu. Hətta Naxçıvan, məsələn, nadir hallarda Naxçıvan bölgəsində belə atəşkəs pozulduğu haqqında informasiyalara biz rast gəlirik. Naxçıvan istiqamətdə də atəşkəs pozuldu, Şuşa istiqamətində atəşkəs pozuldu. Yəni, Qarabağ ətrafında da hələ ki, sülh sazişi yoxdur və çox gərgin bir danışıqlar prosesi gedir və prezident də açıqlamasında dedi ki, artıq dünyada gücün hakim olduğu bir mövqe var. Yəni beynəlxalq hüquq normaları, ədalət prinsipi, insan haqları, demokratiya anlayışları artıq bugünkü dünyada arxa plana keçib və hər kəs öz belə deyək haqqını, hüququnu öz gücü hesabına bərpa edir. Bunu biz 44 günlük müharibədə də gördük. Yəni 30 il ərzində Azərbaycanın haqqları pozuldu, ərazisi işğal olundu. 1 milyondan artıq insanımız, vətəndaşımız öz doğma yurd yuvalarından didərgin düşdü. Amma ATƏT-in Minsk qrupu çərçivəsində bir danışıqlar prosesi aparıldı və heç nəyə biz nail ola bilmədik. Qeyd eləyək ki, 30 il. 30 il, bəli. 30 il müddətində heç nəyə biz nail ola bilmədik. Yəni bu, amma 44 gün güclə ordumuzun
şərəfətli əskərlərimizin, Allah bütün şəhidlərimizə rəhmət versin, onların qanı, canı bahasına torpaqlarımızı azad etdik. Yenə burada müdaxilə olmasaydı, burada yenə Rusiyanın müdaxiləsi oldu. Çox təəssüf ki, əgər Rusiyanın müdaxiləsi olmasaydı, biz yəqin ki, Xankəndini və bir gün Rusiya sülh məramlı qüvvələrinin məskunlaşdığı Azərbaycan ərazilərinin hamısında öz suverenlik hüququmuzu bərpa etmişdik. Əvvəl bəy, mən bir məqama toxunmaq istəyirəm. Mən çox yaxşı xatırlayıram ki, Prezident İlham Əliyev xarici mətbu orqanlara verdiyi bir müsahibəsində deyir ki, biz 30 il müddətində bütün beynəlxalq təşkilatlarda Qarabağ məsələsini gündəmə gətirdik, amma bizə dedilər ki, siz uduzan tərəfsiz, ona görə də şərtləri siz yox, o biri tərəf diktə edir. Və artıq deyir, qaydalar dəyişibdir, artıq biz qalib dövlətik və şərtləri biz diktə edəcəyik. Amma sülh müqaviləsi ilə bağlı görürsünüz ki, necə gərgin bir məqam yaranıbdır. Buradan bir çox dövlətlər marağındadırlar ki, mütləq şəkildə Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi imzalansın, hətta delimitasiya, demarkasiya məsələsini də kənara qoyurlar ki, ilk növbədə bu məsələ həll olunsun, ondan sonra o məsələlərə baxarlar və dərhal da tutaq ki, böyük bir necə deyərlər, yol qət edilmiş kimi görünür, amma dərhal da baxırsan ki, Rusiya çağırır Paşinyanı, Paşinyan da qaça-qaça gedir, qarşılaşır, nə söhbət edirlərsə bu məsələ yenə keçir o necə deyərlər ilk fazasına dönür, geri dönür. Və maraqlıdır ki, məsələn Erdoğan burada olarkən çox maraqlı bir deməli fraza işlədib. Deyir ki, Azərbaycanda olanda həmkarım İlham Əliyev ilə Ermənistanla münasibətlərin normallaşmasına dair müzakirələr apardıq. Artıq regionda sülh üçün imkan yaranıb. Bu fürsətin əldən verilməməsi üçün bütün tərəflər məsuliyyətli davranmalıdır. Və o bir necə deyərlər, bir cümləsi də var ki, artıq bu Türkiyə maraqlıdır bu sülh müqaviləsinin bağlanmasına və Ermənistan da bilməlidir ki, Türkiyə ilə Ermənistan arasında münasibətlərin inkişafında ilk növbədə bu məsələ həll olunmalıdır. Ümumiyyətlə, biz hansı fazadayıq, belə deyək, əslində, hansı məqama gəlib çatmışıq? Biz müharibədə qalib olan tərəf kimi biz hamıdan çox maraqlı olduq sülh sazişinin imzalanmasına və ilk təşəbbüs də Azərbaycan tərəfindən gəldi. İlk sülh sazişinin 5 bəndlik layihəsi Ermənistan tərəfindən təqdim olundu və biz burada sülhün bərqərar olmasında çox maraqlıyıq. Və bilirsiniz ki, bu 20-ci ildə 10 noyabr bəyannaməsində, üç tərəfli bəyanatda Zəngəzur dəhlizinin açılması ilə kommunikasiya xətlərinin açılması ilə bağlı bir bənd var ki, bu da çox önəmli bir məsələdir. Regionda sülhün bərqərar olunması və region dövlətlərinin iqtisadi inkişafı üçün çox əhəmiyyətlidir. Nəyə görə biz bu 2 il, artıq demək 2 il yarımdır, 3-cü ilin içərisindəyik, sülh müqaviləsinin imzalanmasına nail ola bilmirik. Sizin də qeyd etdiyiniz kimi, burada vasitəçilərin öz maraqları var. Ermənistan müstəqil dövlət deyil. Ermənistan müstəqil siyasət həyata keçirə bilmir. Ermənistana Rusiya başqa şey diktə edir, Qərb başqa şey diktə edir, İran başqa şey diktə edir, Fransa başqa şey diktə edir və bu üç bucaq ətrafında Ermənistan nə edəcəyini bilmir və hamısından da kim nə deyir, ondan da razılaşır. Ona görə sülh prosesi uzanır. Baxın, Amerika Birləşmiş Ştatlarında, Brüsseldə nə vaxt bu danışıqlar keçirilirsə, bir sülh sazişinin imzalanması haqqında bir inam yaranır, ümid yaranır. Və bütün informasiya məkanında bu haqqda danışılır və nə isə nail olacağına xeyli irəliləyiş olunduğunu və bir çox sülh sazişinin maddələri ilə bağlı razılaşma əldə olduğunu bəyan verirlər. Amma sizin də qeyd etdiyiniz kimi Putin çağırır Paşinyanı və tapşırır ki, mənsiz sən sülh sazişini imzalaya bilməzsən. Sizi, Ermənistanı biz qoruyuruq, biz müdafiə edirik, Ermənistan dövlətinin varlığı üçün siz Rusiyaya borclusunuz və təhdididir, qorxudur Azərbaycanla da, Türkiyə ilə də və deyir ki, əgər biz olmasaq, siz artıq indi əslində bəzi məsələlərdə haqlıdırlar. Rusiya olmasaydı, biz indi bütün torpaqlarımızı işğaldan azad etmişdik, bəlkə Zəngəzur dəhlizini də açmışdıq. Rusiya buna imkan vermədi. Amma bunu görün, nə vəziyyətdədir ki Paşinyan? Məsələn, bu and içmə mərasimində Paşinyan Türkiyəyədə getmişdi. Əslində, Türkiyənin çox böyük jest elədi, Paşinyana dəvət etdi. Bəli, və qaça-qaça getdi. Yenə qaça-qaça getdi. Məsələn, 100-dən 100-ə yaxın bir dövlət
nümayəndəsi iştirak edirdi orada. Amma İran iştirak edilmirdi. İranın mövqeyi deməli Türkiyə ilə də Azərbaycanla da ürək açan deyil. Amma Ermənistanın şansı var və bu andiçmə mərasiminə qatılması, zəlzələdə yardım göndərməsi, münasibətlərin normallaşması haqqında ardıcıl Paşinyanın bəyanatlar verməsi Ermənistanın Azərbaycanla Türkiyə ilə münasibətlərinin normallaşdırması üçün bir şansı var və burada bu münasibətlərin normallaşmasından Azərbaycandan da Türkiyədən də çox Ermənistan qazanacaq. Biz indi blokada şəraitində yaşayır, bütün beynəlxalq layihələrdən kənarda qalıb. Təkcə elə Zəngəzur dəhlizin açılmasından Ermənistan nə qədər orada qazanc götürəcək? Birisi orada dəmir yol xətti keçəcək, quru nəqliyyat yolu keçəcək. Bundan yanaşı digər kommunikasiya xətləri, birisi ki, Azərbaycanın Avropa ilə müqavilələri var, yaşıl enerji ilə bağlı, külək, günəş enerjisi, elektrik enerjisinin Avropaya ötürülməsi, sonra internet xətlərinin ən qısa yoldur, birisi Zəngəzur dəhlizdən oradan çəkilməsi. Yəni Ermənistan özü də buradan gəlir götürəcək. Ona görə burada bu Zəngəzur dəhlizin açılmasında ən çox narahat olan İrandır. İran burada həm iqtisadi baxımdan xeyri uduzur, həm də Türk respublikalarının bir quru əlaqəsinin, birliyinin yaranmasından çox narahatdır. Xüsusən də Cənubi Azərbaycana görə. Ona görə İran bütün bəyanatlarında Zəngəzur dəhlizin açılmasını özünün qırmızı xətti elan edib. Amma İranın mövqeyinin necə olmasından asılı olmaq bu dəhliz açılmalıdır. Və Amerika Birləşmiş Ştatlarında keçirilən görüşdə may ayının əvvəlində bilirsiniz ki, 4 gün dalbadal orada görüş keçirdi Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin birgə görüş keçirdi və orada ilkin olaraq dəmir yol xəttinin açılması haqqında razılığa gəldilər. Burada əsas problem nədədir? 10 noyabr bəyanatında da qeyd olunub ki, bu dəhlizə Rusiya Federal Təhlükəsizlik Xidməti nəzarət edəcək. Bizim Ermənistanın sərhədlərin böyük hissəsinə Rusiya qoşunları nəzarət edir. Və Ermənistan isə bundan narazıdır. Ermənistan bunu istəmir. Hə, Ermənistanın qərb müttəfiqləri də Ermənistana bu məsələdə dəstək verilir ki, Rusiyanın Cənubi Qafqazdan nəzarətinin tamamilə kənarlaşdırılmasını istəyirlər. Məsələnin düyünə düşməsinin bir səbəbi də buradadır. Rusiya bəyanatda da öz əksini tapdığı kimi orada dəhlizdən öz nəzarətini həyata keçirmək istəyir. Ermənistan isə bundan razı deyil və Ermənistan istəyir ki, öz ərazisindən keçən xəttə və dəhlizə özü nəzarət etsin və orada gömrük postları qurulsun. Əslində, bu günləri Ermənistan, indi biz Laçın dəhlizində biz o sərhəd keçid məntəqəsi qurmuşuq. Ermənistan hər yerdə bunun əleyhinə çıxışlar edir və bəyanatlar verir ki, orada görək ki, biz yolu bağlamışıq, humanitar bir fəlakət yaranıb. Hər gün videolar yaranır ki, nə qədər oradan erməni, Azərbaycan vətəndaşı olan əhali gedir, gəlir, istifadə edirlər. Əslində, orada Azərbaycan tərəfinin elə bir keçid məntəqəsi qurmasının Ermənistanın özünə də bir xeyri var ki, bu Zəngəzur dəhlizində də eyni mövqədən bir keçid məntəqəsi qursun və Ermənistan özü nəzarət etmək hüququnu əldə edə bilsin. Yəni, məsələnin düyünə düşməsinin əsas problemlərindən biri budur. Burada danışıqlarda vasitəçil edən qüvvələrin maraqları bəzi məsələlərdə üst-üstə düşsə də, hansı məsələlərdə üst-üstə düşür? Ermənistana yardım etmək istəyirlər. Bu məsələdə üst-üstə düşür. Qərbin də, Rusiyanın da. Amma kim nəzarət edəcək Ermənistana və Cənubi Qafqaza? Burada maraqlar kəsişir. Ona görə Rusiya istəyir ki, öz nəzarəti altında olsun bu sülh müqaviləsi və Rusiyanın maraqlarına xidmət edən bir müqavilə olsun. Qərb isə istəyir ki, Rusiyanın mövqeyi burada zəifləsin və Rusiya tamamilə Cənubi Qafqazdan çəkilsin. Rusiyanın burada mövqələri, daha ordusu, qüvvələri olmasın. Və biz Ermənistanın qarşısında da tələb qoyulmuşdu, kollektiv təhlükəsizlik müqavilə təşkilatından çıxmaq məsələsi qoyulmuşdu. Ermənistan bir neçə dəfə bununla bağlı cəhdlər etdi, bəyanatlar verdi, amma gücü çatmır. Paşinyan da hakimiyyətini itirməkdən qorxur. Bilirsiniz ki, Rusiya meyilli, revanşist qüvvələr Rusiyanın həmişə dəstəyi ilə aktivdirlər. Onlar mütəmadi olaraq Paşinyan əleyhinə bəyanatlar verirlər, aksiyalar keçirirlər, təhdid edirlər, hətta haqq düşməni elan edirlər Paşinyanı. Ona görə vəziyyət hələ ki bu sülh prosesi ətrafında gərgin olaraq qalır. Burada açar rolunu oynaya biləcək ölkə Türkiyədir.
Türkiye, bilirsiniz ki, bu hələ ki danışıqların Azərbaycanla müttəfiqlik istisna olmaqla, çünki Azərbaycan bütün addımlarını Türkiyə ilə razılaşdırır və məlumatlandırır Türkiyə tərəfini. Bir vasitəsi kimi Türkiyə bu prosesdə hələ ki iştirak etmir. Əsas vasitəçilər Rusiyadır, Fransadır, daha doğrusu Avropa Birliyidir və Amerika Birləşmiş Ştatlarıdır. Və mən əminəm ki, burada dörtlük bir format olsa, Rusiya, Türkiyə, Ermənistan, Azərbaycan və ya Türkiyə özü təşəbbüsü ələ alsa, burada sülh müqaviləsinin imzalanması daha tez reallaşa bilər. Və Ermənistan da əslində Türkiyənin vasitəçiliyindən narahat olmalı deyil. Ermənistan Türkiyənin vasitəçiliyinə güvənməlidir, çünki Türkiyənin mövqeyi beynəlxalq hüquq normalarına uyğundur. Türkiyənin mövqeyi ədalətli bir mövqedir və bu ədalətli mövqedə Ermənistan da heç nə uduzmayacaq. Əslində sülh müqaviləsinin imzalanmasından qeyd etdiyimiz kimi daha çox bəhrələnən, daha çox xeyir götürən Ermənistan olacaq. Və Ermənistan da özündə bu gücü tapmalıdır. Nəhayət mövqeyini tam açıq şəkildə ortalığa qoymalıdır. Və bəlkə elə ona görədir ki, Erdoğan Zəngəzur dəhlizi ilə bağlı danışanda deyibdir ki, Zəngəzur dəhlizi layihəsinin reallaşmaması Ermənistanla deyil, İranla bağlıdır. Və onun sözlərinə görə İran mövqeyi həm Türkiyəni, həm də Azərbaycanı narahat edir. Bu problemin ən yaxın zamanda həll olunacağını arzulayırıq. Bəli. Çox maraqlı. Ərazi Ermənistan. Ermənistan da İran və təhdid edir. Həm birisi əslində Azərbaycanla İranın münasibətlərinin gərginləşməsi müharibədən sonra daha sərtləşdi. Müharibə bitəndən sonra biz müharibə dövründə də İranın Azərbaycana qarşı qeyri-konstruktiv bir mövqeyinin şahidi olmuşduq. Hətta bizim ordumuzun bir neçə gün yubanmasına Cəbrayıl istiqamətində İran ordusu mane olmuşdu. Və biz bunu videolarda da gördük. Gürcüstan yollarını bağlamışdı Rusiyadan Ermənistana gələn silah, amma İran, bəli, İran yardım edib, İran açmışdı və hər cürə yardım edib. Və müharibədən sonra da biz gördük ki... Amma İran həmin dövrdə də həmin gücü gördü, Azərbaycanlıların gücünü gördü ki, bəli, yolları kəsirdilər, imkan vermirdilər. Bəli, İran əslində daha çox ondan narahatdır. Əgər o narahatçılıq olmasaydı, İran daha sərt bir Azərbaycana qarşı bir siyasət ortalığa qoyardı. İranın narahatçılığı Cənubi Azərbaycandakı türklərə görədir və onlar da artıq mövqelərini ortalığa qoyurlar, təşkilatlanırlar, bəyanatlarla çıxış edirlər. İranın ən çox narahat edilən məsələlərdən biri odur. Müharibədən sonra İranın fəaliyyətinə izləsək, görün, Azərbaycandakı fəaliyyət, Azərbaycanın öz içərisindəki fəaliyyəti, bizim səfirliyimizdə terror hadisəsi törətdi, Bakının özündə açıq şəkildə bəli, bir neçə dəfə terror hadisəsi törətdi, məsələn, Qarabağ ərazisinə terrorçuların, İran vətəndaşı olan terrorçuların yerləşdirilməsi, ora silahların daşınması, oradakı separatçılara təlimlərin keçirilməsi, bunu İran tərəfi həyata keçirdi. Əslində, Azərbaycan bu Laçın dəhlizini, yolunu nəzarətə götürməsinin əsas səbəblərindən biri də İranın fəaliyyəti idi. İranın belə fəaliyyətinin qarşısını almaq idi. Bilirsiniz ki, Azərbaycan prezidenti də bunu dəfələrlə deyir ki, bizim sözümüz imzamız qədər dəyərlidir və biz sözümüzə sadiqik. Azərbaycan üzərinə götürdüyü öhdəliklərin hamısına əməl edirdi. Amma Ermənistan tərəfi və Ermənistanın müttəfiqləri sui-istifadə etməyə başladılar Azərbaycanın bu mövqeyindən və Laçın dəhlizindən qeyri-qanuni silahların daşınması və terrorçuların Qarabağ ərazisinə daxil olmasına. Demək olar ki, biz bunu hər gün bu haqda informasiya verişdirir və şahid olur. Hətta Azərbaycan tərəfi İrandan gələn o terrorçuların hamısının sənədlərini də nümayiş etdirdi. Hamısının pasportlarını nümayiş etdirdi. Yəni, onlar orada təxribat yaratmağa gəlirdi. İranın mövqeyi ondan ibarət ki, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmasın, bu iki qonşu ölkə arasında bir münaqişə olsun və İran da öz maraqlarını həyata keçirmək üçün fürsət yaratsın. Və Zəngəzur dəhlizi ilə bağlı, bilirsiniz ki, bu Putinin, Erdoğanın İrana bir rəsmi səfərləri oldu, orada Ayətullah Xameyni ilə bir görüşlər oldu və orada da Xameyni açıq şəkildə bəyan etdi ki, Zəngəzur dəhlizi bizim üçün qırmızı bir xətti və onlar Zəngəzur dəhlizinin açılmasının əleyhinədilər və qasda konsullarını tələm-tələsi yaratmaqlarda da səbəblərdən biri oldu. Burada əsas problem yaradan Ermənistanın özüdür. Ermənistan hamı ilə belə deyək, iki başlı bir oyun oynayır. Ermənistan İranla da
müttəfiqliyini saxlamaq istəyir, İrandan da dəstək almaq istəyir, Rusiyadan da dəstək almaq istəyir, Fransadan da, Amerika Birləşmiş Ştatlarından da. Yəni burada da bu ölkələrin maraqları toqquşur. Ona görə qəribə bir, çətin bir vəziyyət yaranır. Əslində Ermənistan tərəfi mövqeyini açıq ifadə etməlidir və İrana da mövqeyini bildirməlidir ki, bu mənim ərazimdir, ərazilərim haqqında qərarları mən verməliyəm, sən verməli deyilsən. İranın mövqeyinə baxın. İran deyir ki, biz qonşu ölkələr arasında sərhədlərin dəyişdirilməsinə icazə verməyəcək. Bu açıq bir təhdiddir. Amma ikiyüzlü mövqeyinə diqqət yetirək. 30 ildir Azərbaycanın İranla sərhədləri 137 km sərhədi pozulmuşdu. İran heç səsini də çıxarmırdı. Sırf İranın sərhəddi, Azərbaycanla İranın sərhəddi pozulmuşdu. Amma Zəngəzur dəhlizində heç sərhəd dəyişilmir. Biz ora baxmayaraq ki, Azərbaycanın tarixi torpaqlarıdır. Azərbaycan heç orada iddia da etmir. Artıq ərazi bütövlüyü ilə bağlı bir razılaşma əldə olunub. Bilirsiniz ki, Paşinyan da bunu bəyan etdi. Dəfələrlə bəyan etmiş ki, Ermənistanın 29,8 kvadrat kilometrlik ərazisini Azərbaycan tanıyır və Ermənistan da Azərbaycanın 86,6 kvadrat kilometrlik ərazisini tanıyır. Yəni bu Ermənistana qarşı bu ərazi iddiası deyil, sərhəd dəyişdirilməsi deyil. Sadəcə Ermənistan baxmayaraq ki, Azərbaycanın tarixi torpaqlarıdır. Ermənistan ərazisindən bir nəqliyyat vasitələrinin, digər kommunikasiya xətlərinin keçirilməsi üçün istifadə olunacaq bir ərazidir. Və bu da İranın mövqeyinə asılı olmayaraq bu açılacaq. Bu dəhliz açılacaq. Artıq burada Azərbaycan tərəfli işlərin xeyli hissəsini görüb, dəmir yol xətləri çəkilib. Ermənistan 30-40 kilometr. Bəli, Ermənistan tərəfi bu ləngidir bu işləri. Bəzən maliyyə problemlərinə əlaqələndirirlər, amma bunun əsas siyasi tərəfləridir. Əsas siyasi tərəflərindən də biri Ermənistanın istəyi odur ki, bu dəhlizə özü nəzarət etsin. Amma bəyanatda, Ermənistan da imzaladığı bəyanatda Rusiyanın nəzarət edəcəyi göstərilib. Problemin kökündə duran məsələ budur. Burada təkcə bu Azərbaycan və Türkiyə deyil, burada Rusiyanın da marağına uyğundur, Avropanın da marağına uyğundur. Qeyd etdiyim kimi, bu həmin dəhlizdən Azərbaycan Avropaya elektrik enerjisi satacaq və Avropadan internet xətlərinin həmin ərazidən keçəcək. Ola bilsin, yeni qaz xətləri çəkilsin. Bilirsiniz ki, biz bu Ukrayna-Rusiya müharibəsindən sonra Avropa ilə qaz hasilatını artırmağı ilə bağlı saziş imzalamışıq. Hazır ki, bizim boru kəmərlərimiz öhdəsindən gələ bilməyəcək. Əgər biz bir neçə dəfə bu qaz hasilatını artırsaq Avropaya, Türkiyə üzərindən. Və ən yaxın yol, ən yaxın dəhliz Zəngəzur dəhlizidir. Qeyd etdim ki, burada iqtisadi marağı olan dövlətlərin, bir çox dövlətlərin maraqlarına uyğundur və bu istiqamətdə də danışıqlarla yanaşı fəaliyyət istiqamətində işlər gedir. Və Türkiyə tərəfində də artıq dəmir yol xətləri bərpa olunur, düzəldilir. Ermənistan da nə qədər yubatsa da bu işlər tamamlayacaq və ilkin olaraq dəmir yol xətləri açılacaq. Çünki bunun razılığı da əldə olunub. Sonra isə quru yol və digər kommunikasiya xətləri bərpa olunacaq. Yəni İranın mövqeyindən asılı olmayaraq Zəngəzur dəhlizi açılacaq və İranın burada həm iqtisadi baxımından, həm də siyasi baxımından İranın maraqlarına ziddir, İran bundan narahatdır. Ən çox narahatçılığı Türk dünyasının birləşməsidir. Bilirsiniz ki, bu artıq Türk dövlətləri, təşkilatları yaranıb və onların iqtisadi, siyasi əlaqələri, mədəni əlaqələri günbəgün genişlənir və İran artıq Orta Asiya Respublikalarında da o dini xətlə müdaxilələrini həyata keçirə bilməyəcək. Burada Türkiyə artıq Türk Respublikalarının bir birliyinə artıq biz bunu şahidiyik və günbəgündə artır. Bu Zəngəzur dəhlizi açılandan sonra bu iqtisadi əlaqələr daha da möhkəmlənəcək. Və mən əminəm ki, gələcəkdə bu hərbi əməkdaşlığa da çevriləcək Türk Respublikalarının, bundan başqa ölkələr də narahatdır. Amma bu mümkün olacaq. Artıq bu istiqamətdə xeyli bir irəliləyiş var. Orta Asiya Respublikalarda Türkiyənin mövqeyinə görə biraz ürəkləniblər. Onlar həmişə Rusiyanın, belə deyək, qorxurdular Rusiyadan, Rusiyanın hər sözünə ləhbət deyirdilər. Artıq indi Türkiyə kimi qüdrətli bir ölkənin onların da yanında olduğunun şahididirlər və bu istiqamətdə də ürək açan bir mənzərə var. Biz əminəm ki, bizim arzular
kimi səsləndirdiyimiz Türk Dövlətləri Birliyi, hətta burada Turan Dövləti də deyirdik, bu gerçək olacaq. Yəni o reallaşacağına Bəli. Ümidlər artır. Ümidlər artır. Burada bunu istəməyən qüvvələr də çoxdur, amma buna baxmayaraq artıq bu istiqamətdə xeyli irəliləyişlər əldə olunub. Bilirsiniz ki, bu SSRİ dağılandan sonra ilkin şartlar var idi bu Türk Respublikalarının birliyi ilə bağlı. Əvvəl parlamentlər yaratmışdı, Türksoy yaratmışlar, mədəni əlaqələr. Artıq indi Türk Dövlətləri Birliyi, bu artıq Avropa Birliyi modelinə uyğun bir birlik olacaq. Burada iqtisadi, siyasi, mədəni, gələcəkdə yəqin ki, bir hərbi əlaqələr də möhkəmlənəcək. Yeri gəlmişkən, deməli, Türkiyənin Ədalət və İnkişaf Partiyası sədrinin birinci muavini Binəli Yıldırım Şuşaya səfər edib, bu barədə Prezident İlham Əliyevin qəbulunda olarkən bildirib. Yadınızdadırsa, bir neçə ay bundan əvvəl Binəli Yıldırım qəzaya uğramışdı. Bəli, Ərdoğan səfərə baxdı. Və çox maraqlı söz-söhbətlər gəzdi ki, Türkiyədə deməli, Ərdoğana yaxın adamların şirkətləri artıq Qarabağda müəyyən necə deyirlər, biznes sahələri yaratmağa başlayıblar və həqiqətən də tikinti təmir işləri gedir. Və bu dəfə də bu mövzu ilə bağlı artıq gündəmə gələndə Binəli Yıldırım və sual yaranır ki, o hansı şirkətlərdir, onlar Qarabağda hansı funksiyanı yerinə yetirəcəklər. Maraqlıdır ki, bir məlumat da gəlibdir. Deməli, bu məlumat nədən ibarətdir? Prezident İlham Əliyev Türk İnvestisiya Fondunun yaradılması haqqında sazişi təsdiqləyib. Və bu Türk Deməli, Respublikalarının birgədir, bu Türkiyədə səslənmişdi, zəlzələdən sonra İlham Əliyevin təşəbbüsü ilə oldu, Türk Respublikalarının dövlət başçılarının Ankara'da bir görüşü oldu və həmin görüşdə, həmin o bəyana səslənmişdi, artıq o da Türk Respublikalarının birliyi üçün mühüm bir addımdır. Yəni siz necə nəzərdə tutursunuz? Bu həqiqətən mi? Məsələn, əgər deməli Türk iş adamlarının orada imkan yaradılırsa və bu da birbaşa Ərdoğana yaxın adamların olması bir balaca narahatçılıq doğurur. Əslində Türkiyə yəni, demokratik bir ölkədir. Türkiyədə orada təkcə elə hakimiyyətdə olan indi bizdə mənzərə elədir ki, bizdə böyük şirkətlər yalnız hakimiyyətdə olanların ətrafında olanlar belə deyək də kim yüksək bir vəzifədədirsə, onun da yanında böyük bir şirkəti var. Məmurlar himayə edirlər. Amma bizdən fərqli olaraq... Bu Türk dünyasına mı Türkiyədə, ait bir Türkiyədə, məsələdir? Türkiyədə amma biraz fərqlidir. Türkiyə demokratik bizə nisbətən. Orada başqa şirkətlər də var, dövlətdə bağlı olmayan özəl şirkətlər var və dünyada tanınmış şirkətlər var, brendlər var və Türkiyə ilə Azərbaycanın birgə layihələr də var. Məsələn, Qarabağda birisi çox böyük bir tikinti işləri gedir. Təmir tikinti işləri gedir. Xüsusən də yol infrastrukturunun yenilənməsi, orada tunellərin hazırlanması, tunellərin çəkilməsi bu türk şirkətləri həyata keçirir. Mən dəqiq informasiyam olmadığına görə deyə bilmərəm ki, bu kimin şirkətidir, hansı Türkiyədəki Ərdoğana yaxındır ya hansı bir məmura yaxındır. Amma Qarabağın tikintisində Azərbaycanla birlikdə türk şirkətləri iştirak edir. Hətta başqa, məsələn, Özbəkistanla da belə bir müqavilə imzalandı, Qazaxıstanla da belə müqavilə imzalandı. Məsələn, Füzulidə Özbəkistan bir məktəb dikəcək və hətta Çinlə müqavilə, belə bir müqavilə var, hansısa işlərin görülməsi ilə bağlı. Biz ki, orada tamamilə darmadağın olub. Daşı-daş üstündə qoymayıblar. Bizim böyük şəhərlərimiz, kəndlərimiz, yəni 30 ildə hətta ekoloji bir fəlakət yaradıb erməni vandalları orada. Ağacları belə kəsiblər, dağıdıblar. Yəni bir dənə salamat ev yoxdur. Xüsusən də Füzulidə, Ağdamda, hansı ki, məsələn, Laçında bəzi yerlərdə vardı, yaşayırlar özləri. Məsələn, Cəbrayılda, harada Şuşa ilə Laçın istisna olmaqla, demək olar ki, işğaldan azad olmuş bütün rayonlarda tamamilə darmadağın olunub. Onlar yenidən qurulur. Və bura böyük bir investisiya lazımdır. Bu, Azərbaycan dövlətinin tək başına onun öhdəsindən gələcəyi xeyli illər lazımdır. Hətta Azərbaycan tərəfi belə bir açıqlama vermişdi ki, 2040-cı ilə qədər biz məskunlaşmanı tam yerinə yetirə biləcəyik. Çox uzun bir məsafədir 2040-cı ilə qədər. Amma insanlar daha tez köçməsi, hətta yubandığına görə bir narazılıqlar da yaranıb.
Hətta şehirlər yazılır, sosial şəbəkələrdə mənim qarşıma çıxır, bir neçə şehirlər ki, biz bu torpağı nəyə görə almışdıq. Hətta belə ifadələr səslənir, qoyunları aparırıq, inəkləri aparırıq, arıları aparırıq, özümüz gedə bilmirik. Yəni yaylaqlarda artıq bu kənd təsərrüfatı sahəsində... Qabil mina məsələsi deyirdilər, amma indi artıq o problem bəli, çox, azalıb. Bəli, çox böyük problemdir. Minalar var, bəli, minalardan hələ tam biz xilas ola bilməmişik. Xüsusən də təmas, vaxtilə təmas xətti boyunca məsələn, Ağdam, Füzuli, Cəbrayıl istiqamətində həddindən artıq minalarla çirklənmiş ərazilər var. Hətta müharibədən sonra bizim indi Laçın istiqamətində, Kəlbəcər istiqamətində müharibədən sonra da ermənilər orada 2001-ci ildə, müharibə 2020-ci ildə bitdi, noyabrın 10-unda. Amma 2021-ci il istehsalı olan, Ermənistanda istehsalı olan minalar aşkarlanır. Və o partlayan minaların bir neçəsi də sonradan diversiya qrupları gəlib təzədən orada minalar bastırırlar. Yəni bu problemlər çoxdur. Bu mina problemindən əlavə çox böyük burada tikinti meydançasıdır, tikinti sahəsi. Yollar qurulmalıdır, məktəblər tikilmədi, elektrik stansiyaları, su xətləri, qaz xətləri. Böyük bir sərmayə lazımdır ora. Amma biz baxırıq ki, Azərbaycan dövlət büdcəsindən 4 milyard ayrılmışdı ilkin, sonra əlavə yenə 3 milyard iyun ayında əlavə ayrıldı. Ya amma ora külli miqdarda vəsait lazımdır. Bura investorlar dəvət olunmalıdır. Sözsüz ki, biz də çox yaxşı olar ki, elə bizə yaxın olan respublikaların, Türkiyənin, Qazaxıstanın, Özbəkistanın şirkətləri gəlsin, orada işləsinlər. Yəni, Azərbaycan tək başına bu işin öhdəsindən gəlməsi qeyri-mümkün. Hətta təkliflər vardı ki, bəzi kətlərdə, xüsusən də minalardan təmizlənmiş kətlərdə əhalinin özünə də imkan versinlər, torpaq sahələri ayrılsın, özləri məskunlaşmanı həyata keçirsinlər. Yəni, biz bu təcrübədən bunu gördük. Məsələn, məcburi köçkünlər, elə Bakı ətrafında, bu Sulu Təpədə, Masazırda, Bakının digər bölgələrində özləri özlərinə evlər tikib şərait yaratdılar. Amma dövlət bunun layihələndirməsini həyata keçirməlidir, imkan verməlidir. Heç olmasa mərkəzi şəhərlər olmasa da kəndlər. Kəndlərdə əhali özü də, özü istədiyi kimi imkanı olan insanlar ev tiksin və imkanı olmayanlar da dövlət yardım etsin. Yardım etsin və onlar ev. Yoxsa bir sərbəstlik verilməlidir. Sərbəstlik verilməlidir, bəli. Amma şəhərlər dövlət tərəfindən qurulmalıdır. Məsələn, tutaq ki, orada 5 mərtəbəli, 7 mərtəbəli, məsələn, Ağdamda, Füzulidə evlər tikilir, məktəblər tikilir, yollar çəkilir, qeyd etdiyimiz kimi, xəstəxana, uşaq bağçası. Yəni bu cür obyektləri dövlət özü həyata keçirməlidir. Yəni burada bir layihələndirmə olmalıdır, küçələrin işıqlandırılması, qaz xətlərinin, işıq xətlərinin çəkilməsi. Amma kənd yerlərində onun da layihələndirilməsi aparılıb, insanların özlərinə bir sərbəstlik vermək lazımdır və yeri gəlmişkəndə yardım da etmək lazımdır. Bizim indi ara sıra biz həmişə bunun şahidi olmuşuq. Məsələn, elə bu qaçqınlarla bağlı bu torpaqlarımız işğal olan vaxtda da onların sosial şəraitinin yaxşılaşdırmasından bağlı dövlət xeyli vəsait xərcləyirdi. Amma biz sonradan bu vəsaitlərin o həyata keçirən o məsələn tikinti şirkətləri mənimsədiyini də şahid olur. Bu cür informasiyalar da şahid olurdu. Və burada da bir garantiya yoxdur ki, o şirkətlər ta ki Şuşanın qurulmasının hansısa bir şirkətə verilib, dövlət tərəfindən ayrılan vəsaitin 100% ham sonra xərclənir, yoxsa orada bir yeyinti halları baş verir. Yəni bu yeyinti halların qarşısını almaq üçün də mütləq şirkətə verilən tutaq ki, bir evin tikilməsi üçün şirkətə məsələn 40 min manat pul ayrılırsa, onun 20 min manat, 30 min manat o evin sahibinin özünə verilsə, o daha yaxşı ev tikər və özü də əlavə bir vəsait qoyar. Çünki onun özü yaşayacaq, daha keyfiyyətli, ürəyi istədiyin... O zaman heç geyinti də olmayacaq. Geyinti də olmayacaq və dövlət də burada qazanacaq. Və məskunlaşma da sürətlənəcək. Ağlı kənd olmalı deyil ki, yəni ağlı kənd prinsipi ilə, layihələrlə anlayıram, başa düşürəm. Biz də istəyirik ki, böyük, o necə deyələ, inkişaf eləmiş ölkələrdəki kimi yaxşı bir sistemdə qurulmuş evlərimiz olsun. Amma bu məsələ elə necə deyələ, həssas məqamdır ki, insanlara sadəcə o imkanı yaratmaq lazımdır. Necə istəyirlər, orada da o evləri tiksinlər. Biraz da təbiilik olmalıdır, deyilmi? Məsələn, mən baxıram, Laçından paylaşırlar, deyirlər, son tam
tamamlanma işleri gedir. Videolar, video görüntülər, ümumi görüntü o qədər gözəldir ki. Amma sanki kotejlər o istirahət mərkəzlərinə oxşuyur. Elə bir insan ruhu olmalıdır orada. Hər bir adamın özəl yanaşdığı bir özünə yuva tikəndə bir özəlliyə diqqət eləyir. Yəni o fərqi görmürsən. Elə bir sanki inkubator kimin belə bütün evlər bir-birinə oxşuyur. Belə baxırsan görüntü yaxşıdır. Amma individuallıq, fərdilik yoxdur. Yəni hər bir insan kəndliyindən çıxır. Bəli. Ona görə kəndlərdə xüsusən imkan yaratsınlar, həm də şəffaflıq təmin olunar, həm də həmin o korrupsiyanın yeyintinin qarşısı alınar. Biz təklif etmişdik hökumətə, Ümid Partiyası olaraq bu təklifi vermişdik ki, yəni insanların həm dövlətə böyük burada xeyir olacaq, dövlətin yükü azalacaq. Qeyd etdiyimiz kimi kəndlərdə, xüsusən də kəndlərdə əhalinin özünün məskunlaşmasına şərait yaratmalılar ki, özləri yetiksin. İstədiyi kimi tikəcək, dövlət də yardım etsin və mən əminəm ki, şirkətə verdiyi bunun 50%-ını versə, çox rahat və öz ürəyi istəyən bir şərait quracaq. Yəni hamının torpaq sahəsini ayırsınlar, versinlər. Kənd yerlərində indi insanlar onsuz da bilirlər kimin evi harda idi. Onlar 30 il o yuvalarından didərgin düşsələr, onları xəyallarında hər gün canlandırıblar, yaşayırlar. Yəni kənd əhalisi hər kəs bilir kimin evi harda idi, kimin torpağı harda idi. Həm də torpaq payları verilməlidir o insanlara, şərait də yaradılmalıdır ki, gedib insanlar özləri öz kəndlərində evlərini tikib məskunlaşmanı həyata keçirsinlər. Və insan yaşamayacaqsa, orada o insan nəfəsi, ruhu olmayacaqsa, o torpaqlarda bir canlanma da hiss olunmayacaq. Və insan yaşayanda orada yaşıllıq da artacaq, ağaclar əkiləcək, hər kəs öz üçün bağça, bostan yaradacaq və bu tez bir zamanda həyat qaynayacaq orada. Ona görə iri şəhərlər istisna olmaqla kənd yerlərində hökumət bu məsələyə xüsusi diqqət yetirməlidir. Həm bu məskunlaşmanı sürətləndirəcək, həm dövlət burada qazanclı çıxacaq, həm də o yeyinti halların qarşısı alınacaq. Və bu danışıqlar zamanı insanlar da razı qalacaq, ən vacib məsələ. Təbii ki, biz hər şeyin o necə deyirlər? Hər şey insan üçündür, bəli. Millətimiz hər şeyin gözəlinə layiqdir. Bunu biraz məmurlar da dərk eləsələr, anlasalar çox yaxşı olar. İndi qururuq. Bir necə deyirlər, Qarabağ bizim o həsrətimizdir. Biz onu qururuq, yaradırıq, istəyirik ki, daha yaxşı olsun. Çünki ora təkcə biz deyil, digər xarici dövlətlərdən də çox səyahətlər olacaq. Turist ərazisinə çevriləcək. Bu aydındır. Bu aydın olan məsələdir. Ona görə çalışırıq ki, nəsə, amma görüntü xətrinə yox. Nəyəsə kiməsə görüntü xatirinə eləməməliyik. Biz onu yenə də özümüzün küləşdirməliyik. Bir məqamı da toxunun. Məsələn, bizdə olan məlumata görə Qərbi Azərbaycandan olan qaçqın deyək, məcburi köşkün deyək. Onlara da deməli təkliflər olunubdur ki, həmin ərazilərdə yaşamaqla bağlı və onlar çox ümid edirlər ki, öz dedə-baba yurtlarına da qayıda bilərlər. Bununla bağlı məlumatınız varmı? Bu Qərbi Azərbaycan icmasının son günlərdə fəaliyyəti çox ürəkaçandır və sevindiricidir və artıq bir icma kimi beynəlxalq arenaya da çıxıblar. Onların doğma Ermənistan ərazisində olan doğma yurdlarına qayıtması bir məsələ kimi gündəmə gətirilib. Bu istiqamətdə iş gedir. Nə dərəcədə realdır? Realdır. Bilirsiniz ki, bu artıq çox yaxın tarixdir. Dəfələrlə oradan Amma insanlarımız qayıda bilərlərmi? Yəni, qorxusuz, ürküsüz, təhlükəsizliyi təmin olmaq şərtilə. Ermənistanın Xan kəndi ilə, Qarabağla bağlı tez-tez səsləndirdiyi bir bəyanat vardı, Paşinyanın bəyanatı, beynəlxalq mexanizm. Beynəlxalq mexanizm, sonra işte mexanizm ifadəsi səsləndirdi və bugün bu beynəlxalq mexanizm Cənubi, Qərbi Azərbaycanlar üçün də keçərli olacaq. Ora köçən insanlar üçün o təminatı Ermənistan dövləti verməlidir. Azərbaycan dövləti Xan kəndində və Qarabağ ərazisində, Azərbaycanın öz bugün Bakıda da yaşayan ermənilər var. Yaşayan erməni əhali üçün təminat verir. Və dəfələrlə prezident səviyyəsində bu bəyanat verilib ki, onlar bizim öz vətəndaşlarımızdır və Azərbaycan Respublikasının qanunları çərçivəsində onların bütün hüquq və vəzifələri qorunacaq, mənafələri qorunacaq, müdafiə olunacaq Azərbaycan Respublikasının digər vətəndaşları kimi. Ermənistan da bu öhdəliyi üzərinə götürməlidir.
Və orada bir beynəlxalq mexanizm olmalıdır. Biz ki, orada Azərbaycanlılar kompakt yaşayıblar. Məsələn, Zəngəzurda yaşayıblar, Göyçədə yaşayıblar. Və əksəriyyətində bu günlərdə erməni məskunlaşma həyata keçirə bilməyib. Çünki demoqrafik baxımdan Ermənistanda əhali həddindən artıq azdır və çox böyük axın var. Sputnikdən görüntülərə baxırıq. Bizim kəndlərimiz necə dağıdılıb. Dağıdılıb, boş qalıblar. Boş qalıb. Böyük əksəriyyətində yaşayış yoxdur. Və Azərbaycan əhalisi orada yaşayanda da onun təminatı olmalıdır və bu beynəlxalq hüquq çərçivəsində qorunmalı. Bizim dəfələrlə Azərbaycan əhalisi Ermənistan ərazisindən deportasiya olunub və 30 il bundan 88-ci ildən başlamışdı son deportasiya və bununla bağlı kifayət qədər də sənədlər var, rəsmi sənədlər var. Azərbaycanlıların oradakı torpaqları, mülkləri, bu hətta 46-cı ilin sənədləri var. Bu istiqamətdə Azərbaycan hökuməti və Qərbi Azərbaycan icması çox gözəl bir iş görürlər, təqdirə layiqdir onların işləri və mən əminəm ki, biz Qərbi Azərbaycan torpaqlarında da bizim vətəndaşlarımız öz dədə-baba yurdlarında məskunlaşacaqlar. Artıq Azərbaycan əvvəlki Azərbaycan deyil. Birisi bu biz verilişimizin əvvəlində güc məsələsindən danışdıq, prezidentin səsləndirdiyi ifadəni təkrarladıq. Bu gün güc faktoru çox önəmlidir. Və siz də qeyd etdiniz ki, 30 il biz danışıqlar aparanda bizə deyirdilər ki, siz uduzmuş tərəfsiniz. Və diktə edən tərəf Ermənistan tərəfi olmalıdır. Razılaşmalısınız Ermənistanın təkliflərini. Bu günlər Ermənistan bizim təkliflərimizdən razılaşmalıdır. Artıq Azərbaycan da xeyli güclənib, mövqeyi Azərbaycanın dünyada möhkəmlənib. Azərbaycan Ermənistandan fərqli olaraq çox açıq, müstəqil bir siyasət həyata keçirir. Azərbaycan bugün heç kəsdən asılılığı yoxdur. Mövqeyi də Avropa ölkələri tərəfindən qəbul olunur. Onların da Azərbaycana bəzi məsələlərdə ehtiyacları var. Xüsusən də enerji təhlükəsizliyi baxımından və mən əminəm ki, Qərbi Azərbaycanla bağlı başladılan proses öz müsbət həllini tapacaq. Bu istiqamətdə görülən işlər təqdirə layiqdir və mən alqışlayıram o insanları. Mən verilişin əvvəlinə qayıtmaq istəyirəm. Bu 5 uşaq məsələsi, 3 uşaq məsələsi və bunu tamaşaçılar üçün qısa bir məlumat verim ki, Ərdoğan Azərbaycanda hər ailədə 5 uşaq olmasını arzu edib, buna Azərbaycanda dövlət səfərində olan Ərdoğan, Prezident İlham Əliyev ilə geniş təkribli görüşdən sonra mətbuata bildirib və qeyd edibdir ki, indi önümüzdə atılacaq adımlar var. Bu adımlar uğurla atıldıqca Azərbaycan daha da uğurla irəli gedəcək. Uğur sözünü eşitdikcə belə istər-istəməz insan həqiqətən də sevinir. Nəyisə arzulayır, amma sonra arzuların suya düşəndə bilmirsən, neyiniyəsən. Mən Türkiyədə əhalinin artımı üçün bir ailədə 3 uşaq deyirəm, Azərbaycanda əhalinin artımı üçün isə hər ailədə 5 uşaq deyirəm. Bunu bacardıqca ola bilər onlar 90 milyondur, biz 10 milyonuq, o baxımdan nəzərdə tutur ki, 90 milyonu 3-ə vuranda artıq keçir. Amma məsələn Azərbaycanda, yəni 5-ə vuranda olacaq nə qədər? 50 milyon. Yarısını vurmaq lazımdır. Ən azı 2 adam bir ailə olur. Çünki bizə həm də 50 milyonuq axı, onu da nəzərdə saxlayaq. Və bunu bir başa da onunla əlaqələndirirlər ki, nə üçün Azərbaycanda uşaqlar üçün müavinət verilmir? Yəni, uşaq pulları ödənilmir. Əslində, Ərdoğanın bu bəyanatı çox önəmli bəyanat idi. Onun açıqlamasını da verdi özü. Yəni, nüfuzun, Türkiyə, biz əhali deyirik, Türkiyə nüfuzun böyük olması dövlətin həm də gücünü göstərir. Gücünü göstərir. Və bu çox böyük bir cəmiyyətdə bir müzakirə də səbəb olub. Vaxtı ilə Vəzirov da elə bir təkliflə çıxış edirdi, amma görürsən Vəzirovun təklifi bəli, Vəzirov bəli, bu əslində dövlətin Vəzirov işıq çəkməmək naminə deyirdi. Uşaqların çox olması, dövlətin nüfuzunun artıq olması önəmlidir. Və bu Cənubi Qafqazda da bu gün əslində biz Ermənistandan da Gürcüstandan dəfələrlə böyüyük, həm əhali baxımından, həm ərazi baxımından. Və nə qədər böyük olsaq, bir o qədər də dövlətin xeyrinədir. Amma çox təəssüf ki, bu gün Azərbaycanda az uşaqlı olmaların səbəbi nədir? Bunun ən başlıca səbəblərindən biri iqtisadi səbəblərdir, iqtisadi çətinliklərdir. Birisi ki, Sovet dövründə o vaxtda da elə bir Azərbaycan iqtisadi baxımından çox inkişaf etmiş bir ölkə deyildi. Ehtiyaclar çox idi, amma çox uşaqlı ailələr var idi. Xüsusən də rayon yerlərində minimum belə götürəndə 3-4 uşaq, orta 6-7 uşaq, amma çox uşaqlı 10 uşaqlar, o ailələr də var idi. Və məsələn, mən özüm bir araşdırma aparmışam, o 10 uşaqlı ailələrdən
O uşaqların neçə uşağı var? Məsələn, bir ailədə 10 bacı qardaş olub, indi onların hər birinin 2 uşağı var. Ağac kimi də. Yəni ağac kimi nə qədər azalıb. Və bunun ən başlıca səbəbi iqtisadi çətinliklərdir. Minimum istehlak səbətli deyilən bir anlayış var. Hər il büdcə qəbul olunanda, Azərbaycanda bu da qəbul olunur. Azərbaycanda 246 manat adam başına. İşləyən adamlar üçün 261 manat, uşaqlar üçün 220 manat. Pensionerlər üçün isə 199 manat. Yəni minimum istehlak səbəbi nə deməkdir? Yəni insanın minimum yaşayış zəruri olan bəli, ərzaq, geyim, burada dərmanlar, tələbat istehlak malları, kommunal xərclər, yəni minimumdan söhbət gedir. Bir uşaq üçün əgər bu Azərbaycan hökumətinin rəsmi elan etdiyi 220 manatdırsa və minimum əmək haqqı isə 345 manatdır. Baxın, tutaq ki, bir orta ailə götürək, iki uşağı var və tutaq ki, ikisi də işləyir, 345 manat minimum əmək haqqından götürək. 345 manat ikisi də işləyir, ata da, ana da. 345, 690 manat edir. Amma iki uşaq olanda, hələ bu minimumlarla hesablananda bunun minimum tələbatı ödənmir. O baxımdan 5 uşağın olması nüfus baxımından, Azərbaycanın inkişafı, böyüməsi baxımından nə qədər strateji baxımından əhəmiyyətli olsa da, amma iqtisadi baxımından bu günləri bu real görsənmir və insanların az uşaqlı olmasının da əsas səbəblərindən biri minimum özür istəyirəm, bu iqtisadi vəziyyətdir. Çox təəssüf ki, imkanı olanların da uşaqları, imkanı olan uşaqlar da əslən daha azdır. Amma bütün dünya dövlətlərində çox, çox böyük bir hissəsində çox böyük bir uşaqlar dövlətin təminatı altındadır. Ben ona gəlmək istəyirəm. Biz nə Azərbaycanda məsələn, bizə deyirlər ki, mütləq şəkildə 5 uşaq olmalıdır ki, sən deməli, dövlətin o müavinətləri ilə təmin olunasan. Siz də deyirsiniz, iqtisadi vəziyyət nə cürdür? Yəni, bu aydındır, realdır. Uşaq hüquqları haqqında qanun var. O zaman bu 3 uşağa, 2 uşağa nə üçün dövlət müavinət verməməlidir? Bəli, uşaq hüquqları haqqında qanun var. Hər bir uşağın məsələn, maddi təminatı olmalıdır. Bu uşağın hüququdur. Təbii ki. Və bu, əgər valideyn işləyə bilmirsə və bu dövlət də, hökumət də müəyyən edib 220 manat. Əslində bu 220 manat bir uşaq üçün çox azdır. Bu başqa bir mövzudur. Minimum xüsusən də orta məktəbdə təhsil alan və ya ali məktəbdə təhsil alan uşaqlar üçün həddindən artıq azdır bu. Amma bununla belə yenə o minimum tələbatı elə ailələr var, ödəyə bilmirlər. Və ona görə uşaq pulu məsələsi vaxtaşırı Azərbaycan ictimaiyyətində səslənir və bu məsələ bir daha yenə uşaq pulu məsələsini ortalığa çıxartdı ki, dövlət və mən qanunu nəyə görə xatırlatdım, hər bir uşağın hüququdur minimum tələbatla təmin olmaq. Əgər bunun valideyni işsizdirsə, iş tapa bilmirsə, bu uşaq necə təmin olur? Demək, uşağın hüquqları da pozulur orada. Qanunla müəyyən olunmuş hüquqi pozulur, o təminatını ala bilmir. Ona görə dövlət burada babalıq funksiyasını həyata keçirməlidir. Dövlət o uşaqlara sahib çıxmalıdır. Və kimliyindən asılı olmayaraq uşaq pulu ödənilməlidir. Xüsusən də məktəb yaşlı uşaqlara müəyyən olunmalıdır. 17 yaşına bəli, 17 yaşına qədər. Bəli, bu çünki baxın təhsil alırlar uşaqlar. Təhsil alırlar və bu təhsillə bağlı biz bunu etiraf eləyək, bunu heç kəsə sir deyil. Yəni məktəbin hesabına bugünlər də son zəngdə geri gəlmişkən məzun olanları təbrik edirik. Allah hamısının yolunu açıq etsin, zeyn açığını versin, gələcək. Gələcəkləri çox uğurlu, olsun, işıqlı, olsun, parlaq uğurlu bir Azərbaycanda yaşasın. Sevə-sevə işlətdik. Uğurları bol olsun. Uğur sözünü işləndə siz də sevindiniz ona görə. Mən heç istəmərəm ki, onlar o necə deyirlər ki, hərdən əsəbləşirlər, deyirlər, sizin bizə qoyduğunuz Azərbaycan budur, qanunlar işləmir, ali deyil, burada məmurların dedikləri qanundur. Yəni, onlar bizə iradlarını bildirirlər, amma əlimizdən də bir şey gəlmir danışmaqdan başqa. Çox təəssüf amma ki, çox istəyirəm onlar, ki, onlar qanuni bir dövlətdə yaşasınlar. Qanuni dövlətlər. Bunun üçün də savadlı gənclik yetişməlidir. Çox savadlı, intellektual, yüksək səviyyədə olmalı ki, sözsüz ki, bugünlər məzun olan o şagirdlərin içərisində gələcəyin məmurları, deputatları, nazirləri, fəhlələri, taksi sürücüləri, hər biri var. Ona görə gələcək onlarındır və mən hamısına uğurlar arzulamaqla yanaşı bir zeyin açıqlığı, zeyinləri açıq olsun, yüksək təhsil alsınlar. Çünki təhsilli insanlar, yetişmiş insanlar
cəmiyyəti daha yaxşı inkişaf edə bilərlər. Təfəkkürləri dəyişə bilərlər. Bəli, bizim əslində cəmiyyətimizdə ən böyük problemlərdən biri odur. Söhbətimizi məzunları ayrı səmtə yönəltdik. Əslində bu sosial problemlə bağlı. Yəni uşaq pulu ödənməlidir. Ən azı dedim ki, uşaq hüquqları haqqında qanunun tələbi var ki, uşaq minimum tələbatı ödənməlidir. Əgər valideyn bu tələbatı ödəyə bilmirsə, dövlət bunu öz öhdəsinə götürməlidir. Və məktəb yaşına qədər uşaqlara bir müavinət müəyyən olunmalıdır və məktəblilərə isə başqa bir müavinət. Mən 220 manat onu gətirmək istəyirəm sözümü və bu günləri hər kəs bu gün ali məktəbə qəbul olanlar əgər özəl bir hazırlıq kursuna getməsə, xüsusi bir repetitor müəlliminin yanına getməsə, onlar qəbul ola bilməzlər. Çox təəssüf ki, bu belədir. Bu reallıqdır. Bizim təhsil nazirimiz deyir ki, bu çox normaldır. Faciə ondadır. Amma bir uşağın gəlişmək üçün, inkişaf eləmək üçün adam heç bir şey təklif eləmir. Baxın, indi deyir ki, bu normaldır. Bir uşağın indi baxaq, indi minimum istehlak səbətindən danışılır. Görə bir uşağın xərci nə qədər olur? Onda əgər bir iki uşağı orta məktəbdə oxuyursa, biri 10-cu sinifdə, biri 11-ci sinifdə, ən azı bu 5 fəndən müəllim yanına gedəndə minimum bir 80-70 manatdan bunu hesablayanda bir 350-400 manat pul ödəməlidir. Bunun əgər yaşaması üçün də 220 manat lazım idi, minimum yaşaması üçün. Əslində bu qiymətlər orada qalxıb, kommunal xərclər qalxıb, nəqliyyat xərcləri qalxıb, dərmanların digər qiymətlər orada qalxıb, minimum özü belə həddindən artı azdır. Amma belə hesablayanda bir uşağın belə deyək, aylıq rasxodu gəlir 600-700 manata çıxır bir uşağın. Amma valideyn də elə ən çox maaş alanda orta aylıq əmək haqqı 600-700 manatdır, minimumda 345 manat. Elə yeri gəldi, mən buna toxunam, mütləq toxunmalıyam Ənvər bəy. Deməli, maraqlıdır ki, məsələn, Sovet dönəmində belə idi ki, deyirdilər ki, gəlin vətənə xidmət eləyin, 18 yaşınız çatanda uşaqlar çağırırdılar, gəlin vətənə xidmət eləyin, bağçaya getmirsən, yəsləyə getmirsən, deyirdilər körpələr evinə, pulsuz getmirsən, dövlətin hesabına getmirsən, bağçaya getmirsən, dövlətin hesabına getmirsən, məktəbdə oxumusan, dövlətin hesabına oxumusan, universitet qutarmısan, institut qutarmısan, dövlətin hesabına qutarmısan, zəhmət çək, dövlətin borcunu qaytar. Biz bugün dövlətin borcunu qaytar deyəndə nəyi qaytarırıq? Yəsli pulla, baxça pulla, məktəb pulla, universitetlər pulla, uşaq nəfəs alır pulla, hər şey pulla. Bu uşağın kimə borcu var? Valideynlə. Təzad varmı? Əlbəttə, burada təzad var. Biz Ümid Partiyası olaraq biz təklif etmişdik uşaq pulu ilə bağlı, həm də təhsillə bağlı. Bizim hələ anadan olanda da pul verirlər, rüşvət verirlər. Deməli, o da var. Rüşvət ümumi bir başqa bir mövzudur. Biz ondan danışsaq. Valla, indi artıq qeydiyyatı da alırlar. Amma dövlət universitetlərində təhsil pulsuz olmalıdır. Məsələn, Bakı Dövlət Universitetində eyni ixtisasda həm pulusu var, həm pulsuzu var və eyni auditoriyada dərs keçirir. Yerdə azalır, getdikcə azalır. Ona görə bu dövlət universitetlərində pulu təhsil olmamalıdır. Ümumiyyətlə, ölkənin inkişafı, gələcəyi biz bayaq cəmiyyətinin inkişafından danışdıq. Təhsildən çox şey asılıdır. Burada dövlət müdafiə ilə yanaşı, müdafiə sənayesinə, müdafiə, orduya ayırdığı vəsait ilə yanaşı, təhsilə də ondan artıq vəsait ayırmalıdır və təhsilə xüsusi diqqət və qayğı göstərməlidir. Yəni, ölkənin gələcəyi, inkişafı, cəmiyyətin parlaq inkişafı birbaşa təhsillə bağlıdır və təhsilə xüsusi diqqət götürməlidir. Çox təəssüf ki, bu günləri bizim bu sahədə də ciddi problemlərimiz var. Və təhsil insanları normal bir, yəni məktəb vətəndaşı yetişdirə bilmir. Və bu ortalığa normal bir şəxsiyyət çıxara bilmir. Yəni nə savad baxımından, nə digər baxımından. Ona görə dövlət bu sahəyə xüsusi diqqət göstərməlidir və dövlət universitetləri hamısı pulsuz olmalıdır və uşaq pulu da hökmən ödənməlidir. Və dövlət onda sözsüz ki, bu günləri bizim şəhidlərimiz, onlar da uşaq pulu ilə böyüyən şəhidlər deyillər. Biz dövlət üçün hər zaman canımızı fəda etməyə hazırıq. Bizim övlətlərimiz də, bizim dövlətə bağlılığımız bu başqadır. Bu təbii olaraq bir bağlılığımız var. Bu vətən bizimdir. Biz vətəni ana ilə bərabər tuturuq. Ana vətən sözündə ona görə deyirik. Amma bununla yanaşı dövlət də öz vətəndaşına sahib çıxmalıdır. Xüsusən də uşaq pulu ödənməlidir və təhsilə xüsusi diqqət göstərilməlidir. Çox sağ olun. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Sahibi oldu. Minnətdaram dəvətinizə görə.
Sağ olun. Çok sağ olun. Bir daha bugünkü mezunları təbrik edirik. Təbrik edirik. Təbrikimə də qoşuluram təbriklərə. Müsahibimiz Ümit Partiyası sədrinin müavini Ənvər Ağazadə ilə gündə müzakirə etməyə çalışdıq. Xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalında izləməyi, bəyənib paylaşmağı unutmayın. Təxminən bir saatdan sonra yenidən efirdə olacaq. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun.